İzleyicimizden belə bir sual gəlib. Ürəyimdə son zamanlar hərəkət zamanı göynəmə, yanma, sıxılma hiss edirəm. Bu nə ilə əlaqədar ola bilər? Hansı müayinələrdən keçməliyəm? Çoxlu səbəbləri ola bilər bu şikayətlərin. Əsas səbəb kimi ürəyin işemik xəstəliyi olur. Ürəyin işemik xəstəliyi ürəyi qidalandıran taz damarların ateroskleroz nəticəsində daralması olur. Bu ateroskleroz nədir? Ürəyin damarlarının hər hansı bir səbəb nəticəsində zədələnməsi, hipertoniya, şəkərli diabet, dislipidemiya, qanda lipidlərin çox olması, lipid hissəciklərinin çox olması, ümumi iltihab və digər səbəblərdən ürək damarının zədələnməsi və zədələnmə yerində həmin bu lipid hissəciklərinin toplanması nəticəsində ürək damarlarının daralması olur. Və nəticədə hərəkət zamanı ürəyə lazım olan qədər qan gələ bilmir və bu şikayətlər meydana çıxır. Diaqnozu qoymaq üçün biz əsasən elektrokardiografiya, exokardiografiya müayinələrindən istifadə edirik. Bu müayinələr əgər bizə bir informasiya verməsə, əlavə olaraq fiziki yüklənmə ilə elektrokardiografiya üsulundan istifadə edirik. Bu zaman xəstənin həm şikayətləri, həm də elektrokardiogrammada görünən dəyişikliklərə istinad edirik.